Növbəti mif onların güya dırnaqarası sərkərdələri ilə də bağlı idi. Güya ki, Ermənistanda belə görkəmli generallar, sərkərdələr var ki, onlar istənilən hərbi vəzifəni yerinə yetirə bilərlər. Biz gördük ki, onların generalları uğrudur, tuşonka satandır. Onların sərkərdələri də qorxaqdılar, fərar idilər. Kaçeryan, Sarkisyan, Xocalı cəlladları, Ohanyan müharibə zamanı Qarabağa soxulmuşdular. Oradaydılar. Amma görəndə ki, müzəffər Azərbaycan ordusu öz torpaqlarını qəhrəmancasına azad edir, qaçdılar, gizləndilər. Soruşmaq lazımdır onlardan. Nəyə görə çıxdılar oradan? Onlar Xankəndidəydilər. Üçü də. Niyə qaçmısınız? Niyə gizlənmisiniz? Mən demişəm, bir də deyirəm, o dəmir dümürləri çıxardın. Onları atın zibil yeşiyinə. Siz fərarisiniz, qorxaqsınız. Biz sizi məhv eləmişik. Keçmiş müdafiə naziri, hansı ki Xocalı qətliamında, soyqırımında ən fəal rollardan birini oynayan Şuşadan güclə canı qurtardı. Son anda canını qurtardı. Dovşan kimi qaçmışdılar. Biz onları məhv eləmişik. Onların dırnaqarası qəhrəmanlarını, arçaq olmayan arçaq qəhrəmanlarını məhv eləmişik. Və onlar bu damğa ilə əbədi yaşayacaqlar.